Göstərir radio. Qadın tanrının yeryüzündəki əmanətidir. Əmanətə sahib çıxa bilir mi kişilər? Həqiqətən də gözəlliyi arzulamaq lazımdır. Əvvəl də var idi sizdə bu, yoxsa sonradan oldu? Tənqid olunmağa belə deyə də uyğun olan bir mövzuya toxunursunuz. Niyə biz səbəbsiz gülümsəmirik? Bəzən problemə sevinmək lazımdır. Biz problem onda qaçır adamdan. Heç kəs bizdən tələb etmir bunu. Var belə bir sual özünüzlə bağlı. Düşünürəm ki, kaş bu sual mənə verilərdi. Heç əsəbləşə bilirsiniz. Xeyr, mən də demək. Otağın aurası bəs necədir? Göstərir radio bu axşam saat 21:30-da Real TV-də.